İnnovasiya həftəsi çərçivəsində keçirilməsi planlaşdırılan daha bir tədbir Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Məlumat Hesablama Mərkəzinin təşkilatçılığı ilə baş tutacaq. Məlumat Hesablama Mərkəzində Ağıllı Layihələr adlı onlayn tədbirdə mərkəzin uğurlu layihələrindən biri olan Smart Cell üz tanıma proqramı təqdim ediləcək. Proqram İtaliyanın Naples Federico Universiteti ilə birgə yaradılıb. Məqsədi fərdi məlumatların təhlükəsizliyini təmin etməkdir. Smart Cell üz tanıma və elektron imza texnologiyasını dəstəkləyən mobil həldir. Yəni, bu həldən istifadə edərək, istər dövlət qurumları, istər özəl sektor, istənilən onlayn əməliyyat apara bilər. Məsafədən müqavilələri onlayn olaraq imzalaya bilərlər. Sistemin əsas funksionallığı ondan ibarətdir ki, real vaxt rejimində vətəndaşın şəkli çəkilir və bu şəkli şəxsiyyət vəsiqəsindəki şəkil ilə eyniləşdirilir. Bundan sonra vətəndaşın kimliyi müəyyənləşdirilir və əlbəttə ki, bu imkan, yəni istənilən quruma imkan verir ki, onlar onlayn olaraq vətəndaşla müqavilə bağlasınlar, onlayn əməliyyatlar aparsınlar. Əsasən maliyyə sektorlarında mobil operatorların fəaliyyətində istifadə olunması nəzərdə tutulan Smart Cell proqramının dövlət və özəl sektorlarda da tətbiqi planlaşdırılır.